İller sonra qayıtmamalıydın. Heç bir bəhanə gətirmə, onsuz da qulaq asmayacağım, yaxşı? Nə niyyətlə gəlmisənsə rədd ol, çıx get. Aygündən danışırım ben. Şəfqənin qardaşı qızımla. Bəli. Yəqin ki bilirsiniz də onun əmsi kimdir. Əmsindən ona nə? Aygün yaxşı tanıyıram. Ağlı və tərbiyəli qızdır. Özünü elə göstərir. Qrup yoldaşımdır, oradan bilirəm. Bir dəfə başıma səhvən bir şey gəlmişdi. Əmsi ilə birləşib başıma açmadıqları oyun qalmadı. Əmsi onu qəsdən tutub ki, heç kimin ağlına bir qram da şübhə gəlməsin. Aygün də Xəyyamdan hər şeyi öyrənəcək, ona çatdıracaq, Akif də ağlı planı işə salacaq. Niyaz müəllim, mən çox pis oluram. Xəyyama başı salmaq istədim, amma dinləmir. Gözünü sevgi bürüyüb. Ona görə elə sizə demək istədim. Əgər siz də inanmırsınızsa, heç nə deyə bilmərəm, amma məndən demək. Ehtiyatlı olun. Deməli, oğlumdan qisas almaq üçün yaxınlaşıb. Qorxuram ki, Xəyyama nəsə eləyər. Nazim müəllimin qardaşı balasıdır. Akifdən nə desəz gözləmək olar. Çox sağ ol qızım, yaxşı xəbər elədin. Elə, öyrənən kimi istədim sizə deyim. İnanın, əvvəldən bilsəydim, heç imkan verməzdim Xəyyam o qıza yaxın dursun. Amma indi əlimdən heç nə gəlmir, neynə səz fikirləşdim ki, siz eləyərsiniz. Çox sağ ol, qızım. Çox sağ ol. Mən gedim, sağ olun. Necə yəni Eminin qızı deyil? Nə danışdığımı bilirsən? Bəs biz neçə ildə onu əziyyətlə böyütmüşük? Öz nəvəmiz kimi bağrımıza basıb böyütmüşük. O vaxt Fərhada nifrət eləyirdim. Ona görə ona demədim. Sizdən başqa güvənəcəyim heç kim yox idi. Bir nifrətə görə bizi yaraladın da, hə? Bəs neçə il böyütdüyümüz uşağı bağrımıza basanda sənin vicdanın ağrımadı? Biz Eminin yadigarı kimi o balanı böyüdəndə sənin vicdanın sızdamadı? Hə? Reyhan, mən həmişə səni başa düşmüşəm. Həmişə də başa düşməyə çalışmışam. Niyaz, Xəyyam, nə qədər danışıb, onlara imkan verməmişəm ki, sənə artıq əski söz desinlər. Həmişə səni müdafiə eləməyə çalışmışam. Amma bu işdə mən səni başa düşmürəm, başa düşmək də istəmirəm. Məcbur idim. Nəyə məcbur idin? Yalan danışmağa? İndi ki, bu qədər yalan deyib bizi aldatmışdın. Biz öləndən sonra deyərdin də qızına, kimin də atası? Ürəyimizin yapartdadırsan. Bağışlayın. Bağışlayaq. Nə asan şey deyə. Hər işi gör, axırda bir bağışlayın, deyə nə?
Her şey bitsin. Her şey bitir de bağışlayın demenin, he? Kurtarmır Reyhan. Bir bağışlayın demenin her şey kurtarmır. Heyecanlandın ha. Dilim ne yaxşı olardı. Ayak üstü olsaydı. Toyunu eləyərdi. Seninle birlikte oynayardık. Güzel rəqs eləyərdik. Aygün, Aygün, Aygün. Serden seni gösterim. Ne solu? Rizvan'ı soruşacaktım. Da nece oldu? Şey, Bibi, gel edelim, ben çok susamışam. Gidelim çay koyaq. Hem sana haberim var. Çay içirsen. Ha Bibi, susamışım olsun. Şey göre özür istəyirəm səndən. Məndə də günah oldu. Mən də səndən özür istəyirəm. Mən səndən nə qədər incisəm də heç vaxt nifrət eləmədim sənə. Sevgim bir qram da azalmadı. Can. Çünki uman yerdən küsələr qızım. Sən mənə gəlindən çox övlad oldun. Bax mən qızımdan ayrı qalsam da bir tər dözürəm. Amma səndən ayrılığa dözə bilmədim. Mən biraz bir tərəfli fikirləşdim. Səninlə hiss eləyəcəklərimi heç düşünmədim, bağışda. Sən məni səhv başa düşmə bu dəfə. Siz harada xoşbaxtsınızsa, orada qalın.
Adam öz doğma adamından bile inciyer. Ben de erkeledim, incidim. Biz ana bala kimi küstüyü sonra barıştık. Düz deyirsən. Nazim hemşe deyir ki, sənə pislik eləyənə yaxşılıq elə. Səni incidəni də bağışla. Hə, eşitmişəm bunu. Nazim əmə bir şey elə deyir. Nə yaxşı ki, biz səhvimizi vaxtında başa düşdü ayına. Elədir kızım. Bax, düzünü deyim ki, səndən küssəm də ürəyim ağrıyırdı. İndi elə bil ki, çiğinlərimdən ağrı yük götürüldü. Mənim de bir tərəfim elə bir əski idi. Sizi belə görmək nə yaxşıdır. Gəl, səni də qucaqlayım. Nə olub sənə? Keyfinizi pozmaq istəməzdim, amma... Selcan məktub yazıb qoyub. Reyhan qorxduğundan uzun illər susub. Ona görə də bizə heç də deməyib. Əzizə. Necə yəni Fərhadın qızıdır? Hə? Reyhan elə deyir də, deyir ki, Eminin qızı deyil. Zəng elə, zəng elə onu evə çağır. Tez ol, zəng elə. Reyhan, hardasan? Tez evə gəl. Tez. Geldim Özde hala. Əzizə nə deyir? Nə deyirsə düz deyir. Məryəm... Sənin nə dediyimə xəbərin var? Hə? Niyaz, Niyaz qurban olun. Sakit ol. Yadınızdadır, əvvəlcə Məryəmdən imtina eləmişdim. Üz çevirmişdim ondan. Fərhadın qızı olduğunu bildiyim üçün nifrət eləyirdim. Onun Eminin qatili olduğunu düşünürdüm. Yalan deyirsən! Balamı məndən ayırmaq üçün sən bunları uydurmuşsan! O mənim qanımdır! O mənim canımdır! Niyaz qurbanım, sakit ol. Yalan deyil. Yalan deyil. Eminin qızı deyil. Mən oğlumun iyini ondan alırdım, əzizə. Oğlum öləndə ona görə dözürdüm, əzizə. Məryəm bu evdən geçsə,
Axır vaxtlar işdə tapılmırsan. Tapşırıqları yerinə yetirəməmi narahat olma. Mən tapşırıqlarıma görə narahat deyiləm. Sənə görə narahatam. Ağlın başında deyil. Mən indiyə qədər səni yanıltmamışam. Çalış. İndən belə də yanıltmayasın. Elə şeyə səbəb olmayacaq, narahatım. Həyatdır da, bilmək olmaz. Olan da olur. Əsas o da ağlımız başımızda olsun. Nə olacaqsa vəziyyətə uyğun uyğunlaşarıq. Biz gələk, hər şeyə hazır olaq. Tələsmək lazım deyil. Düzdür. Düzdür. Hər şey öz vaxtında gözəldir. Rizvan, mən hazıram, gedək də tez gedişirəm. Gəlirəm. Mənə başqa sözün yoxdur. Getdim onunla mən. Dediyim eləyin. Hə, bacı, hə, düz deyirsən. Bax, Selcan nə vaxt təhsilini davam elətdirmək istəsə, gəlsin. Qapılarımız üzünə açıqdır. Əlbəttə, öpürəm səni, can. Hə, yaxşı, sağ ol, sağ ol. Bu evin sənə ehtiyacı varmış, Ofeyla. Sən elə təmiz yığışdırmışsan ki evi. Toz görə bilmirəm burada. Yenə də üzdən sildim. Sağ ol, qızım, sağ ol. Bax, mən o gün bir şey oxudum. Yazıblar ki, qazanın sizdən çox parıldamasına icazə verməyin. Təsəvvür edirsən. İstədiyim deyim ki, ay bacı, ay bunu yazan. O qazan parıldamasa, mən onda xörək pişirərəm heç. Yox, onu yəqin o mənada deyiblər ki, yəni özünüzü də fikirləşin. Yoxsa başınız qarışır işə, özünüzü unudursunuz. Unutmayın. Bax, yaxşıdır, yaxşıdır qızım.
Bak Ofeliya, ben sana bir söz deyim. Mətbəx ki tertemiz, par-par parıldamasam, ben o mətbəxə girmərəm, iş görmərəm. Hele özüm de maşallah parıldayıram da, Nazim mənə bir sene deyir, Şafiqa, yox belə deyirəm, Şafiqa, çay getir. Sən mənim, heç kim olmayan da deyir, sən mənim günəşimsən. Mən bunu eşitmişdim ama. Orada, harada Ayxa Təkar, səndən qurban. Niye öyle bakırsız? Kaynanama kömək eləyirəm də. Kaynanama yok, anama. Kızıma dedim ki, evi yığışdırsın. Dedi ki, baş üstə, anacan. Siz doğrudan barışmısınız, yoksa oyun oynuyorsunuz? Barışmışam. Yaxşı, eyləşin. Nazim, buyurun. Sağ ol, Şəfiqə. Sizi belə görmək üçün darıxmışdım. Siz benim evimin güneşisiniz. İstisi ışığısınız. Şehir dedim, elə. Şükür, beladan kurtardık. Şükür, şükür. Nazim. Keyfi pozma, sana bir söz diyeceğim. Şevke indiğinde yüzümüz gülürdü. Ne olur? Bir dakika. Bunu oxu, sonra danışarıq. Bu məktub Nazim Həmiyə, Şəfqə xalaya, bütün ev adamlarına bir də özümə etirafdır. Nə sizə, nə də özümə özbəz danışa bilməyəcəm bunları. En yaxşısı məndən sonra oxuyarsınız. Mən də hər gün fikrimdə təkrarlayacağım məktubunu. Qoy mənim gələcəyim üçün yol göstərən olsun. Mən çox böyük səhv eləmişim. Hər şey yazmağı utanıram. İstəsəz könül danışar, icazə verirəm. Mən bu səhvlərdən sonra heç kimin üzünə baxa bilmərəm. Ona görə rayona, anamı yanına qaydırım. Nazim əmi Şəfqə xala. Heyecanlanmayın o dəqiqə. Üniversitədə atmıram. Nahat olmayın. Siz mənə ailə oldunuz. Mən yaxşı qız ola bilmədim. İnandığınız qız kimi olmadığım üçün bağışlayın. Atam ən saf, təmiz halda dünyaya gəldi. Ən birinci anasının qucağı ilə tanış olur. Mən də təmizlənmək, saflaşmaq üçün qaydıram anamın qucağına. İstədiyim kimi Selcan olandan, sizin üzünüzə baxmağa layiq olanda qayıdacağım, oxuyub diplomamı alacağım. Üstelik limitsiz eğlenceyle. Şansına inan. Al bir poz kazan. İndi sen de poz. Sen de kazan. Şansını gözletme. İşe göre pis olursan ürəyini sıxma. Bacarmadım deyirsən, seni düz eləyirsən. Neye düz eləyirəm? İşləyə bilməməyini deyirəm də. Onsuz da sən heç vaxt uğurlu olmamısan. Təqqirin başqa formalarını bilirsənsə, ürəyini boşalda bilərsən. Düz söz danışanda adam pis olur axı. Yaxşı, necə istəyirsən, mən sustum. İndi də can atırsınız ki, yenə də vətənə xeyirli övlad yetişdirir.
Ana. Hı. Sence her şey başka cür olabilirdi? Ne diyorsun? Yani ben Vüsal'la evlenmeseydim ne olacaktı? Hmm. Ben sana diyeyim ne olacaktı? Sen ortada kalmışım bir olacaktın. Peki biraz gözdeseydim? Hiç kimsene yakın gelmeyecektin Ayda. Seni koyup gidin o adam. Kaydacaktı ha? Her şey olabilir. Yani şimdi sen fikirləşirsən ki onunla aile kursaydım her şey başka cür olacaktı ha? Ama ben öyle fikirləşmirəm. Ona göre de keçmiş dilişib kalma. Seni koyup gidin o adam ne vaxtsa bir de koyacaktı. Peki de. Belki siz adı yoktun Ayda. Belki. Sen de bir salın arvadısan. Ahmak ahmak da danışıb, ne beni yor, ne de bir salı. Cevap ver de, cevap ver. Hayatımın en güzel hediyesi, nefesim, varlığım, sana sahip olmak en güzel hoşbeşliğiydi. Sana olan ürün sözlerimi, diyebilmediklerimi, bölüşmeye cesaret elemediklerimi bu defter yazacağım. Vaxt gelecek, yaşadıklarımız geleceğe təsir edecek. Onda məni günahkar görməyəsən deyə yazırım.
Yazıram ki, belki nə vaxtsa mən olmaram. Özünü tək hiss eləməyəsin. Anan sənin üçün yaşayır. Nə eləyirsə sənin üçün eləyir. Mənim gözəl qızım. Səndən ən birinci istəyim, həmişə özünü sevdim. Özünlə xoşbəxt olmağı öyrən. Yox sözünü deməyi bacarır. Uğursuz olmaqdan qorxma. Sənə həyatın səhvlərini öyrədəcək. Səhv eləmək də ən böyük haqqındır. Xəyal eləməkdən qorxma. Qoy xəyal dünyanın sonsuz olsun. Xəyal elədiyibə də inan. Həyat başımıza nə gələr bilmirəm. Hara getsən, hansı yollardan getsən, şərtlər nə olursa olsun, arxamda dayanacaq məni hiss eləm. Bugün atdığım addım sənin üçündür. Bizim üçündür. Sən anandan ayrı qalmayasan deyə mən həyatımın zəhvini eləyirəm. Bəlkə də düzüdür. Bilmirəm. İş görürsünüz, özünüz bilərsiniz. Evimin yanında görünmə. Mən Reyhanla danışıb gedəcəm. Gedin, harada danışırsınız, danışın. Mənim oğlumun başına iş açmayın. Tez gedəcəm, narahat olmayın. Heç bir dəqiqə belə burada qalmayın. Nə probleminiz var, gedin başqa yerdə həll eləyin. Amma xahiş edirəm, mənim oğlumun gələcəyi ilə oynamayın. Mən yoldaşınızla danışmışam, özü vəziyyət bilir. İndi niyə bilirsiniz ki? Mən sizin evdə işləyirəm deyə sizi burada gül çiçəklə qarşılamalıyam. Çıxın, gedin. Əlsi xan, mən sizlə düşmən olmaq istəmirəm. Amma Niyazın ən böyük düşməni indi sizsiz. Yerinizi bilin. Məhlə üzləyəm. Həmən kitində gözləyirəm səni. Thank you.
Niyaz əmi, siz necə buradasınız? Nəsə olur? Səndən danışmalıyıq. Nə haqda? Səncə? Nizat, yavaş. Ay bala, eşitmirsən, yavaş. Nə qədər oynayırsan sən? Git dərslərvi oxu. Oxumuşam. Gəl onda mənə danış. Anama danışacaq. Söz başa düşmürsən də sən. Atama dedim, ona getmək istəyirəm. Hə, indi bu haradan çıxdı? Evdə oynamağa qoymursunuz, mən də boş vaxtlarımda dedim, ona gedərəm. Hə, qoyarıq, qoyarıq səni idmana, narahat olma. Nə vaxt, nə vaxt gedəcəm? Sən biraz səbr elə, yaxşı bir yer tapım, danışarıq. Ged, indi otağında oyna. Ged. Ufələ, imkanımız yaxşı deyil. Gedək uşağa söz verməzdik. Xərclərimiz azalsın, hələlik sakitləşdirirəm də belə, neyiniyim? Uşaqlara yox deyəndə çox pis oluram. Əslində, mən də pis oluram, amma neynəmək? Böyəndə başa düşərlər bizim. Ölürəm də ölçək! Nə oldu? Ay bala, sən bazıbı niyə incidirsən? Oyuncağımla oynayır, həm də qırır. Heç sustanırsan, ha? Ayıb olsun sənə. Necədə olmaz axı belə qalan. Məndən əl çək. Biz danışmalıyıq. Nə danışmalıyıq? Deyirəm, mənə zəng deyiləmə. Deyiləcək sözlərim var. Nə deyəcəksən sən mənə? Nə? Sənin məncə mənə deyiləcək heç bir sözün qalmayıb. Bundan sonra bir də mənə narahat eləmə. Nahidə. Mənim deyiləcək sözlərim var. Sənə bir üzr borcum var. Sənlə birinci və axırıncı dəfə danışıram. Özünü yığışdır. Nə? Onsuz əsəblərim yerində deyil. Elə eləmə ki, əsəblərim səndən çıxın. Oğlundan əl çək. Xəyyamdan... Ay, sağ ol. Xəyyamdan uzaq dur. Sən mənim gəlinim olacaq qız deyilsən. Bu heç vaxt olmayacaq. Uşaqları güclə sakitləşdirdim.
Nizat yaman her şeyin olur. Heç üzere bakmıyor. Nesi eylemek lazımdır, nesi fikirleşmek lazımdır. Ben biraz danıştım hey ama söz eşliğine okşamır. Bu nedir böyle? Nijat'ın çantasında ne gezer? Reyhanlılar böyle olma. Sana böyle görmeyi beni öldürür. Ölmek istiyorum. Bütün bu yaşadıklarıma göre. Ya böyle danışma. Bana fikirleşmirsen hiç olmasa kızı fikirleş, onu düşün. Her şey ona göre eləyirəm onunla. Ona göre dözürəm bütün bunları. Az qaldı Reyhan, lap az qaldı. DNT analizi ilə Məryəm atasından çıxacam. Sonra da uşağı sənin adına keçirəcəm. Görərsən planımız işə yarayacaq.